Ben hemşe fahretmişim. Bugün de fahredirim ki ben Azerbaycanlıyım. Selam Azerbaycan, selam hürmetli televizyon tamaşaçıları, stüdyomuzun konakları ve bizim 10 intellektualımız. Hoş gördük sizler, hoş gördük Azerbaycan gençliği. Hoş gördük sizleri, sizin her biriniz bugün Azerbaycan'ı nece sevirsiniz, nece tanıyırsınız, nece tanıtmak istiyorsunuz diye bu oyuna katılmışsınız. Tabii ki ben Azerbaycanlıyım nokta az saatine dahil olmakla. Ve bugün öz vatan eşkinizi burada Azerbaycan halkının karşısında nümayiş ettireceksiniz. Size uğurlar arzuluyorum. Ve bilirsiniz ki bizim oyunumuz artık beynəlxalq müstəviyə çıxıb, xarici ölkələrlə də bəzən oyunçular qoşuldular, bizim soydaşlarımız. Ve biz xaricdə yaşayan her bir Azerbaycanlıya üstürük olara can sağlığı, o ürəyi Azerbaycanla döyünən, daim Azerbaycanın təəssübünü çəkən her bir soydaşımızı buradan salamlayırıq. Ve onlar da təbii, mən Azerbaycanlıyam nöqtə az saytına daxil olub oyun iştirakçıları ola bilərlər. Belə ki, bizim artık geçen oyunlarımızda Fransa'dan, Paris şehrinden ve Türkiye'den bizim soydaşlarımız koşulublar, oynayıblar ve bu devam edecek ayrı-ayrı ülkelerden, ayrı-ayrı şehirlerden. Yani rakipleriniz çok alıp ve bizim oyuncularımız da çok güzel oyun nümayiş ettirirler burada ve bu güzel layihe için biz tabii Gençler ve İdman Nazirliğine çok sağ olun diyerek minnettarımızı bildiririk. Bayağı dediğim harici oyuncularla, haricde yaşayan soydaşlarımızla əlaqə bunu bu şəraiti bize yarattığına göre təbii Rabitə ve İnformasiya Texnologiyaları Nazirliyinə minnətdarlığımızı bildiririk. Onlar daim dəstəkləyirlər bizim verişi ve həmsinin Təhsil Nazirliyinə xüsusi minnətdarlığımızı bildiririk ki, onlar daim bizim gənclərimizə qol qanat verirlər, ruhlandırırlar ve onlar da daim sizin yani qayğıları üzərinizdədir, diqqətləri üzərinizdədir. İndi isə mən sizlərlə oyunumuzun şərtləri barədə danışım. Yəni, yəqin saytdan öyrənmisiniz, verişlərə baxırsınız. 3 mərhələdən ibarət olacaq. Seçim turu, seçim turunu keçəndən sonra burada 9 suala cavab verəcəksiniz ikinci turda. 5 mövzudan 9 sualımız olacaq və hər 3 sualdan bir mövzunu dəyişməliyik və sonra da final. İndilik sizin beyninizi çox yükləməmək üçün mən sadəcə deyirəm, mən sualı səsləndirirəm. Vaxt getdi deyirəm. Ondan sonra siz studiyada bir zil səs eşidəcəksiniz. Bax, bu səs bitəndən sonra qarşınızdakı düyməni basırsınız və onda cəhdiniz uğurlu alınanda artıq siz oyuncuya çevrilirsiniz və qalib də ola bilərsiniz. İki köməyiniz olacaq zaldan, istənilən adam kimin biliyinə güvənirsinizsə, onlar sizə kömək eləyə bilərlər. Mən baxıram zalda bizim çox keçən oyunlarımızda olan intellektuallarımız əyləşib gözəl, savadlı, ağıllı iştirakçılarımız və tamaşaçılarımız. Yəni, kimin biliyinə güvənirsinizsə, onlardan istifadə eləyə bilərsiniz. Beləliklə, tanışdıq. Diqqət. Ceyhun Qasımlı. Nail Babazadə. Elgün Məmmədov. Rüfət Məmmədli. Fərahim Hüseynzadə. Anar Salahlı. Xəyal Əzizli.
Aytaç Babaeva. Natik Eliyev. Ve Fuat Mehmetov. Böylelikle sizlere uğur arzulamakla ilk seçim turuna başlayırız. ...1162. ilde tikilmiş bu türbe, orada defn olunmuş adamın adıyla adlanır. Halk arasında Atababa Türbesi de adlanan bu tikili hansı şehirde yerleşir? Vakt gitti. Vakt gitti ve Elgün Mehmetov. Naxçıvan şehrinde Memlə Xatun Türbesi. Naxçıvan şehrinde. Alkışlar. Ve biz Elgün'ü davet edirik bilik yarışına, intellekt savaşına. Böyle Elgün, yolumuz Naxçıvanlandı. Naxçıvan bəli, saat ba saat, gün be gün, dəqiqə be dəqiqə abadlaşır, gözəlləşir. Baxaq, insan əlinə kimi xarüqələr yaradıb. Elgün, Naxçıvan'a küçük bir seyahat ettik. Tabii bütün bunları gidip gözle görmek, gezmek, aylarla oranı gezmek lazımdır ki bütün güzellikleri görebilirsin. İndi tamaşaçılarımız seni tanısın, buyur. Mehmetov Elgün, 1995. ilde Bakı şəhərində anadolmuşam. 88 sayılı orta məktəbin 10-cu sinif şagirdiyim. Aha, uğurlar arzuluyuruq gələcək orta məktəb təhsilində və ali məktəbə daxil olmanı arzuluyuruq. Şərtlərimizi bilirsiniz, 5 mövzudan 9 suala cevap vereceksiniz. Her 3 sualdan bir mütləq şərtdir ki mövzunu dəyişək. Və iki köməyin olacaq. Köməyi istənilən adam eləyə bilər. Nə vaxta çətinlik çəkdin, müraciət eləyə bilərsən. Beləliklə, mövzu seçimi. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Elgünlə oyunumuzu başlayırıq. Mərzbanlıq adlanan idarə etmə sistemini yaratmış dövlət hansıdır? Vaxt getdi. Mərzbanlıq. Vaxtı saxlamalı. Vaxtı saxlayaq. Saxladı. Sasanilər dövlət. Alqışlar. Tarix və etnografiya mövzusunda növbəti sual. Bu mağaralardan tapılan maddi mədəniyyət nümunələri 1981-ci ildə Paris'in İnsan Muzeyində Avropanın ilk sakinləri adlı sərgidə nümayiş etdirilmişdir. UNESCO'nun siyahısına düşmüş bu mağaralar hansılardır? Vaxt getdi. Köməkdən istifadə edək. Köməkdən istifadə edək. Kim kömək eləyə bilər? Buyurun. Ərəbli Nərmin, Azərbaycan Müəllimlər İnstitutu 1-ci kurs. Mənim fikrimcə bu Azıq və Tağlar mağarasıdır. Mağaralarıdır. Azıq, Tağlar mağarasıdır. Qəbul edirik. Bəli. Və Nərmin xanıma da alqışlar. Hər ikiniz alqışlar. Azıq, Tağlar. Yadda saxlayın. Tarix və etnografiya mövzusunda 3-cü, sonuncu sualımız. Yəni bundan sonra mövzunu dəyişməliyik. 19-cu əsrdə Azərbaycanda yarım köçmə həyat sürən maldarlar heyvanların sayına görə hansı vergini ödəyirdilər? Vaxt getdi. Köməkdən istifadə edirəm. Köməkdən istifadə edirəm. Aha, Xəyalə xanım mən bilə kömək eləmək istəyir. Xəyalə xanım çox gözəl köməklər eləyib oyuncularımıza. Beləliklə... Dəqiq bilmirəm, amma məncə bu səhkərlədir. Bax, belə bir variant səsləndirdi Xəyalə xanım.
Qəbul edin. Qəbul edək. Mən Xəyalə xanımdan fəxr edirəm. Alqışlar! Bəli, sərkəllə. Yadda saxlayın, sərkəllə vergisi. Beləliklə, biz tarix və etnografiya mövzusunu yekunlaşdırdıq. Coğrafiya. Coğrafiya. Coğrafiya mövzusu ilə biz Elgünlə oyunumuzu davam etdiririk. Qız yurdu zirvəsi hansı təbii vilayət ərazisində yerləşir? Vaxt getdi. Qız yurdu. Bəsbə belə romantik bir adı var. Qız yurdu zirvəsi hansı təbii vilayət ərazisində yerləşir? Lənkəran olmalı. Lənkəran? Bəli. Bu sual yoxsa cavabdır? Cavabdır. Lənkəran təbii vilayəti. Alqışlar. Belə 5 sualımız qalıb. Köməyimiz artıq yoxdur. Sual. Azərbaycanda daha çox torpaq tiplərinin yayıldığı ərazi. Vaxt getdi. Yəni belə bir ərazidə müxtəlif torpaq tipləri var. Kür əraz olalı. Mən təəssüf deyirəm. Təəssüf. Maraqlı oyuncusan hiss edirəm. Amma düzgün cavab Böyük Qafqaz. Böyük Qafqazdır bu. Müxtəlif torpaq tiplərinin yayıldığı ərazi. Eyb yoxdur Elgün. İnşallah hər şey irəlidədir. Maraqlı oğlansan, maraqlı oyuncusan. Uğurlar arzuyuruq inşallah gələcək oyunlarda, gələcək görüşlərdə. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. Bu şəhər bir vaxtlar Qudyal çayının adı ilə Qudyal, Qudyal Qala adlandırılmışdır. O şəhərimiz indi necə adlanır? Vaxt getdi. Aytac xanım hamını qabaqlayıb. Aytac Babayeva. Buyurun. Mənim fikrimcə bu Quba şəhəridir. Quba, alqışlar. Aytac xanımı dəvət edirik. Buyurun. Aytac xanım, seçim turunun növbəti qalibi kimi təbrik edirik və yolumuz Qubadandı. Quba gözəldir, ilahidən gözəl rayonumuzdur və insan əli daha da gözəlləşdirir. Baxaq. Belə, Aytac xanım, tamaşaçılarımız sizdən biraz da yaxından tanış olsunlar. Buyur. Babayev Aytac, 1995-ci ildə Bakı şəhərində anadan olmuşam. 133 nömrəli orta məktəbin 10-cu A sinifində təhsil alıram. 133 nömrəli məktəbin 10-cu A sinifində. İnşallah, uğurlar arzulayırıq. Məktəb imtihanlarında, qəbul imtihanlarında gələcəkdə və arzu eləyək ki, siz artıq gələcəkdə institut tələbəsi kimi oyunda görək. Aytac xanım, oyunumuzun şərtlərini bilirsiniz. 9 suala cavab verməliyik. Qubadan bura gələnə kimi 3 sualdan bir mövzunu dəyişməliyik və 2 köməyiniz olacaq. Beləliklə, buyurun. Coğrafiya. Coğrafiya. Bəli. Coğrafiya mövzusu ilə biz Aytac xanımla oyunumuzu başlayırıq. Azərbaycan Respublikası şimaldan və cənubdan hansı dövlətlərlə həm sərhəddir. Vaxta ehtiyac yoxdur. Vaxt getməsin. Yox. Deməli, şimaldan Rusiya Federasiyası da, cənubdan isə İranla həm sərhəddir. Alqışlar. Növbəti sualımız. Məntiqi ardıcıllığı tamamlayın. Diqqət. Ceyranbatan gölü, Ceyrançöl düzü və nə çayı? Vaxt getdi. Çayı.
Yəni bu Ceyran Batan, Ceyran Çöl və bir də çay. Hansı çay? Ceyran keçməz nəsibir. Ha. Beləliklə. Ceyran keçməz. Ceyran keçməz çayı. Var mı elə çay? Bəli. Şamaxıdan ağ tərəfə gedəndə var. Ceyran keçməz çayı. Bəli. Və coğrafiya mövzusunda 3-cü və sonuncu sualımız. Respublikamızda hansı göllərin adı onların kimyəvi tərkibini bildirir? Sual aydındır. Vaxt getdi. Xanım təklif edir köməyini, dəqiq bilir deyəsən. Çox maraqlı oyuncumuz olub. Yaxşı olsun. İntellektual oyuncularımızdan da kömək etsinmi? Buyurun. Buyurun, mən tanıyıram. Sizi tamaşaçılar bir də yada salsınlar. İsmailova Elmira. Elmira xanım. Ha. Magistr birinci kurs. Fikrimcə Böyük Şor və Acınohur. Bax, belə bir variant səsləndirdi Elmira xanım. Böyük Şor və Acınohur deyir. Fikirləsək ki, ilk acıdır. Nə bilim, qəbul eləyədi. Və təşəkkür edib alışlayırıq Elmira xanımı. Bəli, Böyük Şor və Acınohur. Yadda saxlayın, bu iki gölə suyunun tərkibinə görə, yəni kimyəvi tərkibinə görə ad verilib. Beləliklə, Aytaç xanım, coğrafiya mövzusunu yekunlaşdırdıq. Yeni mövzu seçməliyik. Ümumi olsun. Ümumi mövzu. Ümumi mövzuda Aytaç xanımla oyunumuzu davam etdiririk. O, dövrünün şair, rəssam, xəttat və musiqi şünası kimi şöhrət tapmışdır. Muğamı öyrənmək və ifa etmək istəyənlərə praktiki vəsait kimi Dər Elmi Musiqi Vizuh Ül Ərqam, yəni musiqi elmində rəqəmlərin aydınlaşdırılması traktatını yazmışdır. Vaxt getdi. Mən hətta bir şeydə haradasa oxumuşam. O deyirmiş ki, yəni o qədər tələfkar imiş. Muğam oxuyan insanın üzü əgər əziyyətli bir hala düşürsə, muğamı körləməmək üçün o adamlar niqab olmaq istəyirlər. Heç bir versiyam yoxdur. Köməyimiz var amma. Elmira xanım yenə öz köməyini təklif eləyir. Əgər qəbul edirsinizsə... Bəli. Buyurun. Buyurun, Elmir xanım. İsmailov və Elmira, mən fikrimcə Mir Möhsün Nəvvab. Mir Möhsün Nəvvab. Şuşada fəaliyyət göstərən məclis oyuncusunun rəhbəri. Aha. Bu qədər ətraflı məlumat verdi. Qəbul etməsək düzgün olmaz. Bəli, qəbul edirik. Bəli. Bir də alqışlayırıq hər ikinizi. Çox sağ olun. Sağ olun. Elmir, Aytaç xanım, darıxmırıq. Hər şey yaxşıdır. Baxmayaraq, kömək artıq qalmıyıb, amma bilirəm ki, məntiqiniz və intellektiniz güclüdür. Diqqət, bizim Cəbiş müəllim, Dədə Qorqud, Qaçağ Nəbi, Ad Günü kimi kinofilmlərin musiqisinin müəllifi məhz bu bəstəkarımızdır. Bu bəstəkarımız kimdir? Vaxt getdi. Gün keçdi filmində əlavə edirəm bura. Emin Sabitoğlu. Emin Sabitoğlu deyirsiniz. Alqışlar. Emin Sabitoğlu. Belə. Növbəti sualımız. Hansı şair Sovet hakimiyyəti dövründə ideologiyasız, yəni dırnaq arasında ideologiyasız poeziya müəllifi sayılmışdır. Vaxt getdi. Təbii, Azərbaycan xalqı bundan razı deyil. O vaxtda razı deyillər, deyildilər. Bütün müğənnilər, xanəndələr onun mahnılarını, onun sözlərini yazılmış mahnıları oxuyurdu.
qəzəllərini toylarda oxuyurdular. Cavab, Aytac? Yoxdur. Heç olmasa mərdin mərdana yoxdur deyir. Aytac xanım, çox təəssüflə, heç istəməzdim siz oyunun bu mərhələsində tərk edəsiz oyunu. Təəssüf. Düzgün cavabsa Əliyağa Vahid idi. Gözəl həyatını Vahid fənaya sərf etmə. Səni zəmanə yetirməz dübarə bir dənəsən. Sağ. Uğurlar, Aytac xanım alqışlarla uğurluyuruq. Yola salırıq. Eyb yoxdur. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. Arxeoloji qazıntılar zamanı ilk dəfə Alban kitabələri burada tapılmışdır. Adı ilk dəfə Övliya Çələbinin səyahətnaməsində çəkilən və İkinci Dünya müharibəsindən sonra hidrotexniki kompleksin tikintisi ilə əlaqədar salınan bu şəhər hansıdır? Vaxt getdi. Aha, Nail, Babazadə. Mən fikrimcə bu Mingəçevir rayonudur. Və alqışlar, Mingəçevir. Və Naili dəvət edirik. Yolumuz Mingəçevirdəndir. Baxaq Nail, görək Mingəçevirdə nələr var. Belə, Nail, Mingəçeviri qiyabi səyahət elədik. İndi tamaşaçılarımız səni tanısınlar, buyur. Mən Babazadə Nail, 1994-cü ildə Lənkəran rayonunda anadan olmuşam. Lənkəran rayonunda, yəni... Lənkəran rayonunda Liman şəhərində. Aha, Liman şəhərində, aydın. Hal-hazırda Suraxanın rayonu Yeni Günəşli qəsəbəsi 285 sayılı orta məktəbdən 10-cu sinifində şagirdəm. İnstitutda hazırlaşıram. İnşallah iqtisadiyyatçı olmaq istəyirəm. İnşallah. Uğurlar. Uğurlar gələcək təhsilində və ən əsası bugünkü oyunumuzda. Belə, şərtlərimiz aydındır. 5 mövzuda 9 suala cavab verməlisən və 3 sualdan bir mövzunu dəyişməliyik. Beləliklə, mövzu seçimi? Coğrafiya. Coğrafiya mövzusu ilə biz Naillə oyunumuzu başlayırıq. Azərbaycan Respublikasının ucqar şimal nöqtəsi hansı coğrafi obyektdə yerləşir? Vaxt getməsin. Vaxt getməsin. Qutan dağı. Alqışlar. Növbəti sualımız. Tərtər çayı üzərində hansı su ambarı yerləşir? Vaxt getməsin. Səlsəng. Üçüncü sual. İsmaillı və Quba inzibati rayonları arasında yerləşən dağ silsiləsi vaxt getməsin. Dağ silsiləsi, buyur. Vaxt. Bir deyək, yesin vaxt. Getdi, qoy bir daha getsin. Vaxt getdi. İsmaillı və Quba inzibati rayonları arasında yerləşən dağ silsiləsi. Baş Qafqaz. Baş Qafqaz deyirsən. Bəli. Alqış deyirik. Baş Qafqaz. Və beləliklə, bu sürətlə gəlibən mövzunu dəyişməliyik. İmumi. İmumi mövzu ilə biz Naillə oyunumuzu davam etdiririk. Daha çox Noruz bayramı ərəfəsində keçirilən Zorxana. Zorxana mərasiminin əsas qəhrəmanı kim olur? Vaxt getdi. Vaxtı dayandıraq. Vaxtı dayandırdıq. Pəhləvanlar. Pəhləvanlar. Zorxana yəni Azərbaycanın qədim güləş növlərinin adıdır. Diqqət, sual. Ədəbiyyatın və filologiyanın inkişafına marağı daha da artırmaq üçün Ulu Öndər Heydər Əliyev 1996-cı ildə bu dahi şairimizin adına
beynəlxalq mükafat təsis etmişdir. Vaxt getdi. Bu, dahi şairimizin adına. Bu, səhvəmizə Məhəmməd Füzulinin 500 illiyinə həsr edilmişdir. Alqışlar! Gözəl. Ümumi mövzuda üçüncü, sonuncu sualımız. Bu xanım Tiflisdə Qızlar İnstitutunda Azərbaycan bölməsinin açılmasına nail olmuş, Azərbaycan dili müəlliminin maaşını özü ödəmişdir. Ədib Cəlil Məmmədquluzadənin həyat yoldaşı olan bu fədakar xanım kimdir? Vaxt getdi. Açın deyim ki, mən sualı verəndə biraz gülümsədim ki, yəni bunun nə var bilməyə, amma gönlü fikirləşdim və vaxt getdiyə imkan verdim. Cəlil Məmmədquluzadənin həyat yoldaşı. Çox məşhur, böyük, fədakar bir xanımdır. Köməkdən istifadə etmək istəyirəm. Köməkdən istifadə edirik. Nərmin xanım və Xəyalə xanım. Mən artıq kömək edən oyuncuların adlarını əzbər bilirəm. Ələbi Nərmin, Azərbaycan Məmləstü 1-ci kurs. Mən fikrimcə bu, Həmidə xanımdır. Bəy qızı olub özü də. Razılaşıram. Razılaşırıq. Və bir də hər ikiniz alqışlar. Həmidə xanım, bəli. Həmidə xanım Məmmədqulu Zadə. Bax belə. Həmidə xanım. Xanımlar xanımı. Doğrudan fədakar və böyük bir xanımdır. Hətta Mirzə Cəlilin özünün sağlamlığı və həyatının təhlükəsizliyi naminə çox fədakarlıqlar eləyib. Bəzən özünü ölümə atıb. Beləliklə, biz mövzunu dəyişməliyik. Bir köməyimiz ehtiyatda və tarix mövzu. Və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Nail'lə oyunumuzu davam etdiririk. 1027-1382-ci illərdə Şirvanşahlar dövləti hansı sülalə tərəfindən idarə edilmişdir? Vaxt getdi. Şirvanşahlar dövləti. Ümumiyyətlə, sülaləri tanıyırsan, sülaləri say. 1382-ci ildən Dərbəndlər sülaləsinə idarə edilmişdir. O ildən sonra. Ona kimi? Ona kimi isə 1027 və 1382. Köməkdən istifadə etmək istəyirəm. Köməkdən istifadə edirik. Xanımlarımız. Xanım gəlsin. Buyurun, Elmirə xanım, buyurun. Mənim fikrimcə 1027-1382-ci illərdə Kəşranlər sülaləsidir. Yəni 3 dənə Şirvanşahlar dövlətində 3 dənə sülalə olubdu. Məziyyədlər 861, 1027, 1027-1382 Kəşranlər, 1382-1538-də Dərmətlər sülaləsidir. Kəşranlər. Təbii ki, razıyam. Bir Elmirə xanım. Tamamilə. Alqışlar. Hər üç xanım, həm Nərmin xanım, həm Xəyalə xanım, həm Elmir xanım doğrudan biz fəxr edirik ki, onlar bizim oyunda tez-tez olublar, olurlar və iştirak edirlər. 1880-ci ildə Tiflisdə Naşir Cəlal Ünsizadənin rəhbərliyi ilə hansı qəzet çıxdı? Vaxt getdi. Tiflisdə çıxan qəzetlər ümumiyyətlə yadındadır. Ziya qəzeti var, 70-ci illərdə, təxminən. Kəşkül ola bilər. Kəşkül qəzeti. Kəşkül. Bəli. Kəşkül deyirsiniz, dayanırıq. Azərbaycan xalqının təşəkkülü həmin qəzeti. Təsdiq edirik. Kəşkül! Və finalın bir addımlığında yığın Nail, çox gözəl oynadın. Musiqi sənəti sahəsində bu sənətkarın əvvəzsiz xidmətləri olmuşdur. 1353-cü, 1445-ci illərdə yaşamış və Azərbaycan tarixində ilk dəfə muğamların təsnifatını vermiş sənətkar, tarixi şəxsiyyət kimdir? Vaxt getdi. Maraqay.
Aha. Marağayı. Marağayı deyirsin. Əbdülqadir Əl Marağayı. Töv adı belədir. Əbdülqadir Əl Marağayı. Və o finaldadır. Əbdülqadir Əl finaldadır. Ben Nail. Təbrik edirəm. Uğurlar arzulayıram. Nail görsəz necə həyəcanlıdır. Uğurlar. Finalda uğurlar. Sizlərinlə isə növbəti seçim turuna başlayırıq. Azərbaycanın məhz bu rayonu Qəbələ və Şəki arasında yerləşir. Vaxt getdi. Vaxt getdi. Ceyhun Qasımlı. Bu Oğuz rayonudur. Və alqışlar Oğuz. Dəvət edirik. Ceyhun buyur. Dələk yarışında bilik savaşında. Yolumuz Oğuzdandır. Baxaq. Oğuz rayonunda nə kimi abadlıqlar var? İndi tamaşaçılarımız səni yaxından tanısınlar biraz. Mən Qasım Ceyhun, 1995-ci ildə Bakı şəhərində anadan olmuşam. Hal-hazırda Bakı şəhəri Nərman rayonu 177 saylı orta məktəbin 10 sinifində təşkil edirəm. Buyur. Coğrafiya. Coğrafiya mövzusu ilə biz Ceyhunla oyunumuzu başlayırıq. Dünyada sayca ən çox Azərbaycan Respublikasında yayılan unikal təbii obyekt. Vaxt getdi. Köməkdən istifadə. Xəyalə xanım, Nərmin xanım və bir neçə variant var. Xəyalə xanım. Xəyalə xanım. Xəyalə xanım, buyurun. Mənim fikrimcə bu palçıq vulkanlardır. Onlardan ən hündürü təxminən 400 metr olan torağaydı. Bax, belə bir Xəyalə xanım belə bir variant. Razılaşırıq. Bəli. Və Xəyalə xanım, ürəkdən alqışlayıram. Palçıq vulkanları, bəli. Coğrafiya mövzusunda ikinci sualımız. Respublikamızda qərb istiqamətində axan çay. Qərb istiqamətində axan çay. Vaxt getdi. Yəni çaylarımız çox belə Xəzərə axır, bax. Ha bu qərb. Qərb istiqamətində. Köməkdən istifadə. Köməkdən istifadə edək. Kim kömək eləyir? Nərmin xanım və Nərmin xanım. Nərmin xanım, buyursun mu? Mənim fikrimcə bu əyri çaydır. Əyri çay deyirsiniz siz. Bəli, qəbul edirəm. Alqışlar! Coğrafiya mövzusunda üçüncü, sonuncu sualımız. Kür çayı üzərində tikilmiş ən son su anbarı. Vaxt getdi. Artıq köməyimiz yoxdur. Dənədə Kür çayı üzərində Varvara, Yenikənd, Mingəçevir, Şəmkir. İndi hansının ən sonuncu hansıdır? Yenikənd. Yenikənd deyirik, bəli. Dayanırıq. Alqışlar, Yenikənd. Beləliklə, biz mövzunu dəyişməliyik. Yeni mövzu. Ümumi. Ümumi mövzu ilə biz Ceyhunla oyunumuzu davam etdiririk. Məclisi Üns, Məclisi Fəramuşan adlı ədəbi məclislərin yaradıcılarından biri olan məşhur Azərbaycan qadını kim olub? Vaxt getdi. Müzik
Xurşud Banu Natıvan. Bəli, Xurşud Banu Natıvan. Diqqət. Qaynana filmində səslənən Mehriban Ailə mahnısının bəstəkarı kimdir? Vaxt getdi. Ümumiyyətlə Qaynana filminin musiqisini ya kim yaza bilər, yada sal. Eldar Mansurov. Təəssüf, təəssüf. Təəssüf. O film çəkiləndə Eldar Mansurov konservatoriyanın tələbəsi idi hələ. Təəssüf. Düzgün cavab isə Tofiq Quliyev. Təəssüf. Təəssüf. Uğurlar arzulayıram gələcəkdə. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. ...1930-cu ildə təşkil edilmiş bu rayon... ...1964-cü ilədək... ...Noraşen... ...1991-ci ilə qədər isə İliç... ...adlandırılmışdır. Ərazisində Qazma mağarası... ...Qarabağlar türbəsi... ...və Qoşa minarə kimi abidələr var. Bu rayon... ...hansıdır? Vaxt getdi. Xəyal... Əzizli. Mənim fikrimcə bu Şərurdur. Bu Şərurdur. Və biz xəyalı dəvət edirik. Xəyal uğurlar. Şərurdandır yolumuz. Baxaq Şərurda nə kimi abadlıqlar və gözəlliklər var. Baxaq. Kiçik qiyabi səyahətdən sonra tamaşaçılarımız artıq verilişin əvvəlindən səbirsizliklə bu gənc intellektualı tanımaq istəyir. Buyur. Əzizli Xəyal Türkiyə Diyanət Vakfı Liseyinin şagirdi 8-ci sinif. Ay, alqışlar, alqışlar onlara. Uğurlar arzulayıram. Şərtlərimiz aydındır. 5 mövzu, 9 sual, 2 köməyin olacaq və 3 sualdan bir mövzunu dəyişməliyik. Buyur. Coğrafiya mövzusunu seçin. Coğrafiya mövzusu ilə biz xəyalla oyunumuzu başlayırıq. Azərbaycan Respublikasını tarixi Azərbaycan torpaqlarından ayıran hansı dağ silsilələrini tanıyırsınız? Vaxt getdi. Yəni bir neçə dağ silsiləsi var. Ki, bunlar Azərbaycan Respublikasının tarixi torpaqlardan ayıran dağ silsilələri. Ümumiyyətlə, demək olar ki, Ermənistan Respublikasının qurulduğu bütün torpaqlar Azərbaycan tarixi torpaqları olduğu üçün bura Dələyə, Zəngəzur, Göyçə silsilələrinin nümunə gətirmək olar. O, qərb tərəfdən, o tərəfdən. Bəli. Digər tərəflərdən? Şahdağ, Baş Qafqaz, Zəngəzur, Talış. Və alqışlar, alqışlar. Və mənim xoşmayı bilmirəm, o liseydədir, yoxsa özündən gəlmədi, Oddalovlu danışmağı bacarır. Yaxşı, aktiv, səlis, cəsarətli danışır. Yaxşıdır, xəyal. Böyük Qafqaz təbii vilayətində yerləşən polimetal filiz yatağı. Vaxt getdi. Təbii vilayətinə Şəki Zaqatalada aid olduğu üçün burada filiz çay, polimetal filiz yatağını demək olar. Mən burada susuram, ancaq alqışları dinləyirəm. Aferin, diqqət. Respublikamızda son dövrlərdə istifadəyə verilən yeni tipli elektrik stansiyaları necə adlanır? Vaxt getdi. Yəni, çox çətin olmaz. Görürsünüz gündə azı ayda bir dəfə, iki dəfə
prezidentimizin iştirakı ilə atılır bunlar. Ayrı-ayrı bölgələrdə. Götürək kömək. Zəhmət olmasa, gəl dirəli. Abdulzadə Cavid. Abdulzadə Cavid. Bəli, buyurun. Məncə modul elektrikindən səsdir. Bax, belə bir variant səsləndirdi. Bunu qəbul etmək, ya etməmək sizin ixtiyarınızdadır. Xəyal? Qəbul edirəm. Variant yoxdur, qəbul edirik. Bəli, bu modul tipli elektrik stansiyalarıdır. Diqqət, beləliklə, xəyal, mövzunu dəyişməliyik. Ümumi mövzu. Ümumi mövzu ilə biz xəyalla oyunumuzu davam etdiririk. Vətənimin seyrinə çağırıram elləri. Sərvət görmək istəyən Azərbaycana gəlsin. Misralarının müəllifi hansı Azərbaycan şairidir? Vaxt getdi. Bəzəni başdan başa şəhərləri, kəndləri, cənnət görmək istəyən Azərbaycana gəlsin. Bəlkə Süleyman Rüstəm. Alqışlar. Süleyman Rüstəm, bəli. Diqqət. Ümumi mövzuda ikinci sualımız. 1991-ci il, yanvarın 9-u, Laçından Şuşaya yollanarkən, Qala Dərəsi kəndi yaxınlığında həlak olan Azərbaycanlı qadın, milli qəhrəman kimdir? Vaxt getdi. Ay, Qala Dərəsi kəndi yaxınlığında jurnalist qadın. Maşında güllələnmişdi də elə. Maşında güllələnmişdi, hə. Kömək götürürəm. Kömək götürürük. Mən təklif eləyərdim, bax, xanım, heç iştirak eləməyib. Bəlkə kömək eləsin. Zəhmət olmasa, gəlin. Salam, babay və Aytən. Aytən, buyurun Aytən xanım. Məncə Salatın Əsgərova. Hə. Və Aytən xanım, alqışlar. Qəbul edin. Salatın Əsgərova. Hə, dərhal dedin, hə, ona görə də mən daha soruşmadım səndən. Bəli, düzdür. Salatın əskəri var. Və bilirsiniz ki, onun oğlu da artıq həmin peşəni davam etdirir. Səridan Mirsakulov üç rəngli bayrağımızı hansı zirvəyə sancmışdır? Vaxt getdi. Yəni, dünyanın ən böyük, ən məşhur zirvələrindən biridir. Bilirəm, təqribən. Və hər bir alpinist üçün fəxirdir oranın. Fəxirdir. Beləliklə? Comolungma və Everest belə də adlandırırlar. Hansında deyənir? Everest, bəli. Alqışlar. Diqqət, biz artıq mövzunu dəyişməliyik. Mədəniyyət və incəsənət. Mədəniyyət və incəsənət mövzusu ilə biz xəyalla oyunumuzu davam etdiririk. Səməd Vurğunun Komsomol payımasına Tofiq Tağızadənin çəkmiş olduğu film məhz bu adı daşıyır. Vaxt getdi. Yeddi oğul istərəm mən. Yeddi oğul istərəm, alqışlar. Yeddi oğul istərəm, bəli. Ayazlı şaxtalı bir qış axşamı yeddi yoldaş olub yola düzəldik. Qarlarla örtülü bir düzə gəldik. Ayazlı şaxtalı o qış axşamı, o ay dediyimiz göylərin şamı, o qarlı düzlərə baxıb yanırdı, yolçular getdikcə yol uzanırdı. Necə böyük mənzərə yarada bilib bir neçə misrada böyük şairimiz, dahi şairimiz. Diqqət! Bu məşhur Azərbaycanlının repertuarında Bakı haqqında 30-a yaxın mahnı var idi. Gözəl səsi ilə xalqımıza şöhrət gətirən böyük ustad kim idi?
Vaxt getdi. Təkcə Bakı haqqında 30-a yaxın mahnı vardı. Hələ Azərbaycan haqqında, ümumi Azərbaycan haqqında. Sonra xalq mahnıları. Rəşid Behbudov. Bu sualdı yoxsa cavabdı? Cavabdı məncə. Alqışlar, Rəşid Behbudov. Belə. Xəyal. Toy kimindir? Piyesində ya tamaşasında uzun obrazının ən mahir ifaçısı məhz bu böyük aktyorumuz idi. Bu aktyorumuz kim idi? Vaxt getdi. Bir variantım var, Bəşir Səfəroğlu. Bir variantım vardı Bəşir Səfəroğlu, onu da dedin axırıncı sualda. Mən neyim, mən de zala deyirəm alqışlasınlar da, alqışla, mən neyim, alqışla. Bəli, uzun rolun ifası Bəşir Səfəroğlu olub və onun gözəl filmləri, gözəl başqa digər çox böyük rollər olub və sənin də gözəl oyunun oldu və uğurlar arzulayırıq finalda. Və oyunumuzun bu məqamında şərt olaraq dediyimiz bu intellekt qalasına belə bir bayatı var. Bu qala bizim qala, həmişə bizim qala, tikmədim özüm qalam, tikmişəm izim qala. Qala sözünü boş yerə hallandırmıram, gözəl bir qrup, qala qrupu! Ürəyim bir gözəlin oduna düşdü. Vaxt keçdi mənim saçıma da dəymişdi. Artıq keçdi, sevgi keçdi. Göyə uçan çəpələyin gözlərinə düşər rəngi. Arzu uçar, ümid uçar. Qurulmasaq sevgimizi tənha qoyar. İkimizin səndən qaçar, məndən qaçar. Sağ sevgimizi tənha qoyar İkimizi səndən qaçar, məndən qaçar Ayaq yalın günlərim yadıma düşdü Ürəyim bir gözəlin oduna düşdü Bak keçdi mənim saçım aradan düşdü Artıq keçdi, sevgi keçdi Gözlə deyir tez diyarım Gözlər deyir vardı canım Naz eləyir, naz eləyir Yarım bilmədi qədrini qəmər salıb Ürəyimi naz eləyir, naz eləyir Yarım bilmədi qədrini qəmər salıb Ürəyimi naz eləyir, naz eləyir
Beləliklə, final. Finalda isə iki oyuncumuz var. Hər ikinizə uğurlar. Nail və Xəyal. Uğur olsun. Nail Babazadə və Xəyal Əzizli. Hər ikinizə uğurlar arzulayıram. Diqqət, sual belədir. Baş barmaq, başala barmaq, uzun hacı, qıl turacı, xırdaca bacı. Bu vurdu, bu tutdu, bu bişirdi, bu aşırdı, vay bəbiyə qalmadı. Bu parça hansı qeyri-adi, qeyri-ənənəvi teatr janrının nümunəsidir? Vaxt getdi. Nail Babazadə hələlik şans qazanıb. Xalq teatrı kimi müəyyən sujet olmadan bir-birlər öz aralarında... Aydın, Xəyal, buyur, sənin variantın varsa. Bəzən bunu adətən analar öz uşaqlarına deyir, yəni belə də olur. Amma bu barmaq teatrı ola bilər yoxsa? Barmaq teatrı deyirsən sən. Beləliklə, cavablar qəbul olundu. Bu, final cavabları idi. Düzgün cavab, barmaq teatrı. Və biz Xəyalı dəvət edirik. Xəyal Əzizli, oyunumuzun qalibi oldu. Təbrik edirəm, uğurlar arzulayıram. Oxuduğun liseyə, müəllimlərinə salam və dostlarına salam. Bu, mən Azərbaycanlıyam intellektual oyunun qalibi Fəxri Fərman artıq sənindir. Və əslində, Nail də bu oyunun qalibidir. Nail də son dərəcə maraqlı, oyun prosesində ən gözəl, ən parlaq oynayan oyunculardan idi. Xəyal isə finalda daha inamlı oldu, daha məntiqli oldu. Və arzu edirik ki, bütün gənclərimiz, bütün övladlarımız beləcə məntiqli, ağıllı, intellektual olsunlar və digər oyuncularda oynayıb yarıda qalanlar, digər seçim turunda iştirak edən oyuncularımız da və xüsusilə zalda kömək eləyən intellektuallarımız. Hər biriniz çox gözəl oynadınız, gözəl bir oyun keçirdik və amma qalib bir nəfər olmalıdır. Bu dəfə Xəyal Əzizli qalib oldu və onu təbrik edirik. Və görürsün, ən çox alqışlayan da Naildir. Baxmayaraq ki, rəqibdiniz. Hər ürək sözlərin varsa, buyur. Bu verilişin ərsəyə gəlməsində rolu olan hər bir şəxsə, o cümlədən öz müəllimlərə və valideynlərimə öz dərin təşəkkürümü bildirirəm. Bir də mən fəxr edirəm ki, Azərbaycanlıyam. Alqışlar, alqışlar. Biz də fəxr edirik ki, Azərbaycanlıyıq və fəxr edirik ki, Azərbaycanın sizin kimi gözəl övladları var, sizin kimi intellektualları var, sizin kimi vətənini, torpağını sevən, tanıyan və tanıtmaq istəyən övladları var. Alqışlarla yola salırıq Xəyalı qalibimizi. Beləcə, Azərbaycan övladları bu yaşlardan qalib olmağı, qələbə qazanmağı öyrənməlidirlər. Qələbə dadını bilməlidirlər və daim qələbiyə can atmalıdırlar. Bu vətən bütün qələbələrə sizin kimi övladlarla gəlib çıxacaq. Var olsun Azərbaycan gəncliyi, Azərbaycan torpağı!